benim kulağa çalmış ha. Olmaz. Ay səsi bir zırh verir. Emre ürünün səsi kulağımı batırır. Tamam. Məndə cah qəşəy verir. Cah çox sakit verir. Bu bizim taxtam. Bu burasındandır mı? Harasındandır bilmirəm. Söz deyirəm, nədə onladır? Söz deyirəm, nədə onladır? Gəl, deyirəm sənə bir dənə bomba bir fikrim var ağlamda. Bunu eləyək. 2 deyilsə 4 saat oynayıb eləməyək. Bak, 3 deyil. Bir dənə bomba fikrim var, amma yəni, sənə də razı salmaq lazımdır. Qardaş, deyirəm, gəl, kill yarış eləyək. Kill yarış. Kill yarış. Ən çox kill alan budur, qardaş. Kill yarış. Belə də kəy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 ə
belə ki söz deyim sənə, bu 2 yaşında nə oynayaq? Bir də o mədnə. Mən tərəfdarım odur ki, hızlı maç oynayaq, 3 oyun oynayaq, toplamı killini hesablayaq. Bir dəfə Nahidlə oynamışıq biz. Düz unutdum. Şam oynaya bilmədi. Sənəcə hızlı maç düşək, ayrı-ayrı elə, fərqli elə, fərq yoxdur. Düşək, oynayaq. Bir 3 dənə olar, 3 dənə ama. Aa, o kino söndür arxada, sən canı. Söndür onca. Hızlı maç şey deyirsən sən, o bu faydalanda olur, təsdirsən. Yo, yo, bu, adi normandır, rastgele var, hep bu. Bunu deyirəm, əyləncə, hızlı maç. Bunu girib 3 oyun oynayırıq, 2 dənə seçeneği sunam sən. Girib 3 oyun oynayırıq, 3 oyunun toplamı killəri topluyuruq. Rastsa. Və yaxud da ki, və yaxud da ki, normal ev, nə də olmadı, erangi. İkisindən biri, məncə əyləncə daha yaxşı olur, çünki düşən kimi adamlar gəlir. Er uzundur da, adam da er uzundur. 3 oyun özü oynayacaq ləzzətindən. Mən bunu əvvə eləmişim uşaqla, nahidin elədi, qardaşım eləmişim mən. Gən qulaqcım, tamam. Gəliyim, oynayam, bir də ki, bunun bir hədiyəsi olar. Bak adam, hədiyəsi olmalıdır, bunun hədiyəsi olmasa olmaz. Hədiyəsi var. Amma mən bu arada qayıtdayım, ha, deyim biləsən. Zordur, elə burası da qoyma olar. Nə olacaq ki? Şey, hədiyəsi də belə bir şey eləmək olar. Məsələn, bir günlük oyun oynamama və yaxud da ki, popülərlik atma. Mənim yəni baba popülərliyim var. 20 dənə motorum. 30 dənə motorum var. 30 dənə motorum. Yəni nə qədər motorum var? 30 motordan. Nə qədər motorum var? Mən problem deyil məndə çoxdur. Sən çoxdur. 30 motorum var. Razsan? Mən fərq yoxdur. Yəni istə 30 motordan, istən belə başqa fərqli bir çaydır. Amma 30 motorum varsa da məndə də 30 dənə var bu dəqiqə. 30 dənə. Rovno. 30 motorum var. Belə 1x 5x ata bilərəm. 6000 popülərliyi elə belə deyil. Bəs sənə. Ataq gedəyə onda. Ataq. Mən problem yoxdur. Göşü. Elə mən qoy bir dənə girişim deyim sizə. Burada 5 saat danışdım. Buralar qoyarsan bu arada misal. Deyim biləcəm. Allah, danışmışıq, mən nəyə giriş edeyim? Salamlar deyim onlar. Salamlar, hello, hello. Qaqa, xəbərimiz yox idi. Nə oldu? Qayt açdımsa xəbərimiz yox idi. Bu arada sən xəbəri yox idi, mənim xəbərim var idi. Çünki açmışdım. Elə belə dedim, söhbət edirdik, danışırdıq. Elə dedim, qaytda dolaq, necə fikir elədiyimizi bilin də. Necə belə, birdən belə fikirlər yaratdığımızı. Nə qədər 2v4 van məsulat olar, onca biraz belə əyləncə qatman daha yaxşı olacaq. Girişimi eləyədim qardaş, girişimi eləməkdə fikir yoxdur, salam ələküm, mən əhlimam, bugün PUBG Mobile oynayırıq, zaten eləmək yerim yoxdur, istəmirəm onları, qırış. Normal oyunumuzu oynamağa başlayaq, bir də daha çox belə video olsun, like atıb abunə olub, bildirimi açmağı unutmayın. Like-ların sayəsində bu belə serilərin davamı gələcək, bu arada Victor serisinin ikinci bölümü gələcək, çünki çox adam istəyir, həqiqətən like-dır, babak gəlib. O serinin ikincisi gələcək. Abunə olsunuz, bildirimi açırsınız, gözlüyüsünüz son bir həftə içərisində gələ bilər. Tamam. Onda bizə 30 motoruna getdik də, hə? Getdik. Yerə. Bir görək. Şimdi, bu arada, elə düz ha, ölsəm yenə də. Sən ölsən yenə də, fərq yoxdur. Düz. Qardaş, bir fikirlər birdən birə gəlmək adamı elə istəyir. Yəni, burada yalan deyən mənəm də, bu mikrofon bağlı. Burada ucuz-ucuzmamaq və yaxud da udmaq və yaxud da söhbəti yoxdur qardaş. Mən gönlüklə ucuzsam da, ucuzsam da motorumu atmaq fikrim var. Ucuzsam, mikrofon bağlamışam, eşitmir bu arada. Ucuzsam, 10 motorda mən onu hədiyə edəcəm, o 30 motor atan da mənə. Ucuzsam da, o 30 motorumu atacam, fərq yoxdur. Okey? Yəni, fərq yoxdur burada, ucuz-ucuzmaq söhbəti yoxdur. Qaqa! Düşürəm bura! Hə, gözüm biləm, qara düşürəm. Uğurlar. Uğurlar, sənədir, sənədir. Qaqa düşürəm bey, bir dənə silah verir mənə, pompalı, aqa bey, mən oynayamıram pompalı ilə. Aqa bey, pompalı nədir? En yerdə. Qaqa, haqsızlıq desənir bu. Silahım yoxdur, mənə kömək elə bir son. Ya da silah verir mənə, bilmirəm. Nəsələ, silah mənə gəlib kilal mənə. Silah var onun. Yox. Amma mən yumruq vura bilmirəm bu arada. Vura bilmirəm mən. He he he. Ha, problem yoxdur, problem yoxdur. Mən prosto bir yumruğu niyə vura bilmirəm? Məndə buqda doyum, mən niyəcəm? Qaqa, mən bunu çaymıram bu arada. Qaqa, mən yumruq vura bilmirəm. Nişan yardımı, harada diyal o? Şanssız sənə bir gün. Sol...
Kaka yumruk yoktu, vallah billah yumruk yoktu. Pompalı ver de bana. Pompalı ver, belki yumruk vurabilirim ondan sonra. Bir de bak. Bir de veriyorum pompalı. İnanç yok. İnanç yoktu bir tane pompalı. Oğlum ben bu oyunu saymaram bu arada. Diyeyim bile söylüyorum. Ben yumruk atabilmirim Allah hakkım. Videoda bakarsan. Ben içimin iyiliğim, ben tabi vururum zamanında. Tabi de vurabilirim. Tabi vurabilirim. Allah. Allah belanı. Geleyim yok diye tanıyorum. Adam çiş olur. Adam çiş olur. Hello ma, hello hello hello. Oh yeah yeah. Oh, bunun silahı var ha. Silah taktın. Bak abi yumruk, yo yumruk vurabilmirem, vurabilmirem ben. No no no. Takmadın sadece abi, burada var. Yumruk vurabilmirem ben. Yoktu, ha var. Adam çiş olur. Tamam. Vurmak indi öğrendim. Bayıyorsan vurmur be ayaktan da. Hele indi silahı tapıram ha. Aşşı bəxtime bak he. Ama toparlayacağım kardeş. Kimden gidiyorsun toparlayacağım. Yumruk mende de yok diye silahda olur. Anladım. Aha. Eline silahı al, düzelecek. Ha aldım, düzeldi tamam. Benim bəxtim yoktur bak, kimden gidiyorsun. Bu uşaqda hakikaten de çok bəxt var. Ben bunu bilirim ben. Uşaq böyle bu bəxt için yaradır böyle bir. Böyle şeyler. Ama ha özümü şey eləm, neyim böyle. Bir şey eləyim eləyemem. O kadar evsizim. Kopmata var. Uşaq mənim Emre. Emre ne de Allah sana söylesin dedim o. Pompalı verdin bana. Dedi ben böyle eliyen benim de kardeş. Böyle bir şey eliyen benim. Mümkün değil. Aa pusur orada. Gidiyorum sana sen. Ala bu neydi ya la? Ala 5 şey oynuyorsun sen kaka. Vur bitir. Aa Allah hakkı. Yine bir rank kasrı. Şeyde. Oh ne rahat ne rahat. Kaşa. Çinli buramı. Lezzetli. Üçün bire, lezzetli. Bu arada bu ne de ona 4 teki çekti. Bunu chest doğru düzelmeyecek. Yani ben orada ağlaya bit. Ağladım yine anca. Bunu bağlayayım. Ve Hüsam Alkas'la daha şükür. Demek ki herkesin bu şokta bəxt var kardeş. Bak şu kimi var. Pompalı tapdı. Ben ama şu an kimi hiç tapam ben. Gördünüz de. Hemen. Necə uduz muyum hemen. Bu silah şey değil. Bak orada adam rank kasır elə bir. Bayağı öldüm yedi. Adam uzanıp yere elə bir rank kasır elə bir. Neden ne mi ha? Oyunun başı çıkıp uzanıp oraya rank kasır. Neyse. Boş eləmeyi çok boş yapmayalım. Pompalıdır yine. Allah belasını versin. Ben pompalı oynayamıyorum. Pompalı oynayamıyorum. Ama yargı dağıtmak bizdeydi kaka. Hadi o hara düşürce değil. Açık adamların için işte bala. Ama ben yani bitti. Ben ucuzu uzunmamak için. Ben oyunun tadına bakacağım kardeş. Ölüm. Ne yapsayım onun için pısım ben de oynayarak pısa. Gel tine cirildi orada tine. Bottan geldi yeri gel orada bir çiş tane bot vuruyor. Gelip bottan lendir yerdim oyunda. Haksızlık desin o. Dedi ben öldüm. Abi bu 5'li pompa tek atmır valla. Allah 10 nefes gelin. Aç şimdi sefer gelin. Gidin. Allah yine kaç atmadı. Onu da yazdım. Aldı. Ay 3 kişi kaldı bak. Ay kişi bunları vuruyor. Benim yoktu. Gel görüm ha bura. Yukarıda ki. Bir kilim gelmeyin. Özümü öldürürüm he. Üstü ikilimi saldılar yala. Sizin üstünüze ne lan? Ama buradadır yok. Kilim var, kilim var. Yok. Birinci oyun kimi kıyaslamayayım yani. Gelin ver onu üstüne. Gel pusur. Uyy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 
burada. Aa burada ya burada. Alırım ya adamlara. Dal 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 adamlara dal. Git öl. Aç şey. Öldüm öldüm. Gel bura, gel bura. O benim. Uy, mende sana mende. Sıçırım var beyefendi. İki tane dik. Ben cevap çeştim seninle. Bunlar belki ne salmıştı? Aa yok, 3 salmıştı bundan. 3. 3 salmıştı ya. 6 kilim var. 7 kilim var. Prosto felki yakışatmamışım. Oha.
Fərqi yaxşı atmamışam. Valla mən elə bildim zor fərq atdım buna. İkisini də alsam fərqi zor atacam buna. Tam burada. Uy! Allah Allah da bilmədim. Aa bunu mən 5 saatdır görmüşəm burada. Bunu sakit durmuşam. Kamera belə mə adam ağzımı. Allah. Uy! Allah. Sən. Sən 4 pompalı vurdum ölümə deyir. Aa gördüm. Hamısını gördüm. Qaqa, gələni bizimdi. Aa özünün 9 kilo. Neçə kilo almışdım? Bu nə və mən 1 kilo almışdım. 10 səndə 5 məndə. Qaşa. Oy! Qaqa, 30 motoru hazır elə. Getdim imtahan. Ən az adam düşən yerə düşəcəm. Səbə qırağa düşmürük. Bunu kim oynayacaq? Mən biz qırağa düşmürük qaqa. Sənə kimi döyürük biz. Allah bir dənə bot gəlir. Allah gəldim, ey gəldim. Adam da orada, alın lan bot. Bütün cizləm də orada. Allah, Allah. Tamamdır. Çok üzgünüm. Aa sən nə qədər biz challenge eləsək də qaqa, mən sən qisası almadan bu oyunu bitirmərəm, ey qaqa, sən məzələnsən məndən. Nə qədər challenge eləsək də, nə qədər birbirisi düşmansılayacaq, ömür boyu elə şey eləmərəm. Burada indi sən, adın yaz qaqa. Göstər görmə bir də. Bir də. Güllə yoxdur qaqa, güllə olsa var ha. Bunları bir sən dinləyərəm. Sesi var onun. Açı, mən yazdım. Ölsəm belə oyun aparmışam. Aparmışam, bir nəfəs ölməzsən. Biz ölmürük də, bilsən də, biz öldürürük. Mən özümü bu qədər şey aparmağa gərək yoxdur. Agresiv, prosto win almaq istəyirəm oyunu. Hadi bakı! Bu da bədbax silah olsa da başqa çarəm yoxdur. Ona bana necə qaçır? Uy, o neydi be? Abi iki dənə vurdum eyə! Ölmədi hala! Ölmədi hala! Baqa, deyə bir şey var ki 900 hasar vermişəm. Hə? Ölmədilər söhbət getmir, mən burada udmuşam. 3 kill 1 almışam, 9 kill 1 almışam, 1 kill 1 almışam. Bir dənə gidiyor lobiyə. Deməli, Vüsal müəllim. 9 kill 1, 3 kill 1, bir də 1 kill 1. Məndə nə qədər idi? 13 kill. Sən nə qədər idi? 0 kill 1, 1 kill, 3 kill 1, bir də 2 kill 1, hə? 5 kill. Qəşə, eləcə. Udan kim oldu? Bir dənə o məndə. Udan kim oldu? Bir dənə tez bazar bir şəkildə. Udan kim oldu? Udan mən oldum. 30 motorumu gözləyirəm. 30 motor atsam məndə sənə bir dənə hədiyyəm var bu arada. Bir dənə. Atmamazlıq nə mədə? Atmamazlıq nə mədə? 30 motor atmazlıq nə? Bir də söz kəsmişik. İzləyənlərimiz var. Söz kəsmişik deyə atıram. İzləyicilərimiz var bizim. 30 motor atmışsan 30 motorumuzu atacaqsın. Bəli, izləyicilərə görə atıram. Atırsan, at. Hətta atdım. Ayrılır olsun. Teşekkürler. Öpürəm qaqa, teşekkürler. Mən ya bunu attığıma görə, burada ucuzlamaq söhbəti olduğuna görə 30'unda mən attım. Görürsən də. Bu uşaq bacarır da qaqa. Qutsam belə bu uşaq bacarır. 30'unda mən attım. Belə də ki adi ürəyin. Dədə o bunu. Bunlar da 3-5'dir indi. Sayın da indi. Nə qədər olmasa deyil 3-5 şeyleri. Qəşəng idi. Mən valla xoşuma gəldi həqiqətən.
Ve o pompalda daha hoşuma geldi. O düştün kral pompalı tapmadı. Mehmet de bayağı çok tamam ben de bilin zor. Zaten şey oldu ben hoşuma geldi. Bire sanatçıdan daha çok gelmezse sizinle video like atıp kanalıma abone olup bildirimi atmayı unutmayın. Ya, ümit var ama video beğenersiniz gerçekten. Arka tıma abone olup bildirimi atarak bildirebilirsiniz bunları. Öpürüm sizi aramatı. Özüz yaş bakın. Helal.